Salam, hər vaxtınız xeyir, gözəl YouTube izləyiciləri. Mən Maksud Mahmudov həmişəki kimi bu günləri yenə bir vacib məsələlərdən birinə toxunmaq istəyirəm. İlk öncə mən bu günləri Şanlı ordumuzun bütün xəbərlər saytında işitirəm ki, Laçın uğrunda qırğın müharibə gedir. Allah Taala bizim ordumuzda bugünkü gün Qarabağ torpağında vuruşan balalarımıza ömür versin, can sağlığı versin, yaralılara Allah şəfa versin. Şəhidlərimizin torpağı Normand olsun. İnşallah sağ salamat bütün Qarabağ alıb ailələrinə qayıtsınlar. Hə, mən indi keçirəm əsas məsələyə. Bugünkü mənim çıxışım yəqin ki, bir çoxları görürəm kommentlərdə yazırlar ki, Maksud müharibə gedir, bundan danışma. Niyə danışmayayım? Mən bugünkü gün Milli Bankın rəhbəri şərəfsiz oğraş erməni sifət Elmar Rüstəmov barəsində danışmaq istəyirəm. Elmar Rüstəmov, devalvasiya dövrü heç sənəmədi. Koronavirus dövrü bizim cəmaat üçün heç sənəmədi. Elə banklardan kimlər ki kredit götürmüşdü, elə istəyir devalvasiya dövründə, istəyir koronavirus dövründə cəmaat evdə oturdu, işləməyənlərdən də banklar bir dəqiqə keçməmiş tez bazar zəng elədilər ki, gəl faizi ödə gidən, yoxsa ev alarıq, maşın alarıq, hədə qorxular. Heç olmasa qeyrətin olsun. Sənin nəzarətində olan baylara deyilən ki, bugünkü gün cəbhədə vuruşan o balalarımız var. Mənə çoxları zəng eləyir. Onların ailəsinə baylardan zəng eləyirlər ki, faizimiz var. Ay bu günləri həmin cəbhədə vuruşan bu müharibə dövründə Elman Rüstəmov, oğraş, beqeyrət, heç olmasa saxla girən bu faizlərin davanı. Bugünkü gün cəbhədə elə bir oğlan yoxdur ki, onun kredit borcu olmasın. Onun ailələrindən niyə zəng eləyirsiniz? Ay oğraşlar, sənin oğlun, səhv eləmirəmsə, Elçin Rüstəmov, əlində 300 minlik saatı var. 300 minlik saatı var. Satıb qoy elə həmin o, tapsın qapı-qapı gəzib, həmin o döyüşənlərin ailəsindən versin ki, gelin bağlayın da. Yoxsa qızı, yoxsa sənin qudan, səhv eləmirəmsə, Əhməd Əhmədzadə, su naziri, baron rəyəbri, oğlu, səhv eləmirəmsə, Cümə Əhmədzadə. Bütün qəsli insanların, otellərin böyüyü. Niyə gizlənib sənin oğlunla qızın əri? Geçsinlər Qarabağa da. Niyə gedmirlər? Ay şərəfsiz, ay oğraş, ay beqeyrət. Bu günləri, bugünkü gün bizim cəbhədə elə ailə başçıları var, elə oğullar var ki, təkdirlər, gedib vuruşurlar. Sənin bank işçilərin amma zəng edir onların evinə, deyil, gəlin krizi faizlərini ödəmək vaxtıdır. Həmin o bank müdürləri, həmin filial müdürləri, həmin bugünkü dövrdə həmin vuruşanlar, nəinki vuruşanların, bugün görünür çox ağır durumdur, saat 9-da komendant saatıdır. Bu koronavirusda Allah bunu, bu COVID-19'un üzünü qara eləsin, qalxa-qalxa gedir, yəqin ki, ilə bağlayacaqlar. Bu cəmat bu faizləri necə gəlib versin, Elman Rüstəmov? Bir qeyrət şərəfsiz, oğraş. Nə istəyirsiniz? Mən buradan üzümü tuturam, bugünkü gün Azərbaycanda prezidentin yanında, İlham Əliyevin Ali Başkomandanın yanında sağ olsun. Mən yenə deyirəm, Qarabağ alsın, ona sağ ol deyəcəm. Amma sizi kimi oğraşları çıxartmayınca mən yenə mübarizəmi aparacaq. Bugünkü gün İlham Əliyevin yanında tək sadiq Hikmət Hacıyev sənə halaldır. Hasan görürük ki, xalqın sən sevgisini qazanmışsan. Kaş səni kimi bugünkü gün İlham Əliyevin yanında onlarla belə dövlət rəhbəri nümayəndələri olaydı ki, İlham Əliyevə dəstək olaydı. Hikmət Hacıyev, səndən xahiş edirik. Bir, bu şərəfsiz oğraş Milli Bankın böyüyünə deyilən ki, bugünkü gün bu müharibə dövründə bizim döyüşdə vuruşan balaların, qardaşların, əmilərin mi deyim, bütün kişi xeylaları, halbuki döyüşlərlər, hamısının ailəsində kredit var da, onlar bugünkü gün bizim rüfahımız, bizim yaxşımız, bizim torpağımız uğrunda döyüşə gediblər. Qoy ailələrinə heç olmasa zəng eləməsinlər. Ay qeyrətsiz, bu günlərdə müharibə dövründə də zəng eləyib deyirsiniz, gəlin faizləri ödəyin. Elman Rüstəmov, bir qeyrət, Hikmət Hacıyev, sizdən çox xahiş edirəm. Şəxsən bu işi nəzarətinizə götürün. Necə ki, hər gün siz bütün maarifləndirirsiniz Azərbaycan xalqını və bütün dünya Azərbaycanlıları bu işin Qarabağ necə ürəklə danışırsa, həmin o beqeyrət oğraşa deyilən ki, bu müharibə dövründə faizlərin qabağını bağlasın. Yıxıb gedir o faizlər cəmaatın evini. Yıxıb gedir İlham Əliyevin başı qaçıb bugünkü gün müharibəyə sağ olsun. Bu oğraş, bu 25 il Milli Bankın sədri olan oğraş ağlı kəsmir ki, stop eləsin. Onun pulu yoxdur. Oğlunun maşınlarının qapıları belə yuxarı açılanlar, Lamborghini ilə saxladığı Nərimin Nigardır. Bir dənə ikinci oğlu var. Ona aldığı Lamborghini Dubai'da evi, Şvitsariyada evi. O pulları bugünkü gün elə də saxlaya bilərsiniz. Hamısı saxlaya bilərsiniz. Siz oğraşda, siz oğraşda.
İstəmiriniz ki, Qarabağ alınsın. Siz şərəfsiz Elman Üstəmovlar, Əhməd Əhmədzadələr, Sunaz, eləcə də onun qızının əri Cümə Əhmədzadə. Siz bədiyyətlər istəmiriniz ki, Qarabağ alınsın. Siz ömrü boyu bizim Qarabağda vuruşan oğlanların halal pullarını yemişsiniz siz o faizlərlə. Şərəfsiz köpək olub. Buna son qoymalıdır. Bağlayın bu kreditləri heç olmasa. Heç olmasa bu günləri, bu ağır durumda bağlayın bu faizləri. Mən bunu danışanda biliriz, komentlərdə ikinci kərəm qayıdıram söhbəti deyirlər ki, indi yeridir. Əsl indi yeridir. Əsl indi yeridir ki, belə bir çox yox, hamısı ikisini çıxmaqla, üçünü çıxmaqla bu oğraş şərəfsiz məmurlar olmaz belə şeylər. 124 qoyun deputat 3-4-cü çıxmaqla siz hara baxırsınız? Siz bu iki gün bunu həll eləməlisiniz. Yenə deyirəm, nə koronavirus dövründə həll edilsələr, bayanlar cəmatin küləyinə yatdı, necə devalvasiya dövründə cüzi bir köməkləsiz, heç olmasa bu müharibə dövründə bu oğraş qoyun donuzbaş Elman Üstəmovə deyin ki, saxlasın bu faizlərin qabağını. Sağ olun, əzizləyicilər.